Bugün bazar günüdür, ictimai nəqliyyat fəaliyyət göstərmir, lakin buna baxmayaraq vətəndaşlar şəxsi avtomobilləri ilə dənizin yolunu tuturlar. Elə biz hazırda Novxanı yolundayıq və burada da ucu bucağı görünməyən bir sıxlıq yaşanır. Bir neçə gündür bizim gəldiyimiz qənaət, müşahidələrimiz bir balaca narahatlığa əsas verir. Nədir bu narahatlıq? Və bəzən insanlarımızın bu portala müraciət etmədən, deməli, əvvəlcədən özü üçün müəyyənləşdirdiyi çimərliyə üst tutduğunun şahidi olur. Bu da arzulanmadığımız sıxlıqların, narahatlıq yaradacaq məqamların ortaya çıxmasına səbəb ola bilər. Və sizin də vasitənizlə bir daha dəyərli sakinlərimizə üst tutaraq çox xahiş edirik və onlara tövsiyə edirik ki, yəni gedəcəkləri çimərliklərə üst tutmaqdan öncə məlumat əldə eləsinlər. Yəni deyirəm, bu icazə anlamına gəlməməlidir. İnsanlar həmin portala müraciət edəndən sonra bilsinlər ki, gedəcəyi çimərlikdə onun istirahəti üçün zərrə qədər də təhlükə var, yoxdur. Bu da nə ilə bağlıdır? Boşluq və doluluq baxımından. Havalar isti keçir və hər kəs bunu dəyərləndirmək istəyir. Elə əlaqədar qurumlar da əhalinin normal istirahat etməsi üçün səy göstərirlər. İcra hakimiyyətinin əməkdaşları monitoring apararaq çimərliklərdə kvotanı artırmaq üçün mövcud şəraiti təhlil edirlər. Ona görə də monitoringin nəticələrinə uyğun rəqəmlər dəyişə bilər. Bakı Şəhər İcra Hakimiyyətinin məsul işçilərindən, eləcə də Binəqədi rayon İcra Hakimiyyətinin məsul işçilərindən ibarət monitoring qrupu yaradılıbdır. Həmin tələb və tövsiyələrə uyğun çimərliklərin fəaliyyət göstərilməsinə nəzarət həyata keçirilir. Asan xidmətin əməkdaşları da könüllülər burada fəaliyyət göstərirlər. Hər 15-20 dəqiqədən bir tələb və tövsiyələrə dair məlumatlar, elanlar verilir. Bu tələblər də bundan biri, siz görürsünüz ki, lövhələrdə hər yerdə var, məlumat lövhələri var. İnsanlara tövsiyə olunur ki, sosial məsafəyə əməl etsinlər. Ümumiyyətlə, indiki bu, deyək ki, koronavirusun yayıldığı bir dövrdə, bilirsiniz ki, artıq dinamika çox müsbətə doğru gedir. Bu dinamikanın daha da, belə deyim də, yaxşıya doğru istiqamətlənməsi üçün həm vətəndaşlar, həm dövlət məmurları üzərinə düşən vəzifələri yerinə yetirməlidirlər. Qeyd edək ki, asan könüllüləri çimərliklərdə giriş-çıxışa nəzarət edir və burada istirahətə gələnlərin sayını kvotaya uyğun tənzimləməyə çalışırlar. Limit dolduqdan sonra giriş bağlanır və vətəndaşların daxil olmasına icazə verilmir. Bundan sonra çimərliyi tərk edənlərin sayı qədər vətəndaşların daxil olmasına şərait yaradılır.